The winner on Man B is Mehdi Ali Feyzabadi, representing Islamic Republic of Iran. Bir halçı sevdəvət olur, çəkişsə 80 kilogram adı olan güləşçilər yarım finalı qırmızı geyimdə Rafiq Hüseyin olasın. Baracan göğün geyimdə Aşıqan Şah, Çin Halk Respublikası. Please welcome our man B, Restor Sandor 80 kilos for a semi-final bout. Red single representing Azerbaijan, Rafiq Hüseyin. Blue single representing China, Aisha Aisha. Thank you.
Azərbaycan təmsilçisi Sabah Şəmiyyəvi qalib gəlirlər, finala və isə qazanır. Sabah Şəriyyəti representing Azərbaycan. Sihal çəsində əvvət olur, çəkdi 85 məqamada olan güləşçilər, yarım final qırmızı geyində Davin Çəkvitadze, Rusiya Federasiyası, Göyü Geyində.